Hər vaxtınız xeyir olsun Uğur Avto izləyiciləri. Yenə həmişəki kimi gözəl bir qiyməti ucuz kredit şərti ilə Porsche Cayenne GTS ili 2012-ci ildir. Polnu full versiyasıdır. Ağ qara salonla ideal vəziyyətdə. İlkin ödənişini deyim, ətraflı göstərəndən sonra aylığını da sizə təqdim edəcəm. İlkin ödənişi 11.000 manata. Dediyim kimi 4.8 motordur, 2012-ci ildir. İdeal da vəziyyətdədir. Bir dənə maşın göstərək. 2012 alış 13 48 polnu full komplektasiya, 4 qapının 4-ündə də gördüyünüz kimi açarsız daxil olma, təkərlər yenidən seçilmir, tam ideal, kosmetik işi ümumiyyətlə yoxdur, çox gözəl bir vəziyyətdə. Bax belə bir polnu full komplektasiyadadır dostlar. Bax belə bir salon, oturacaqların elektron tənzimlənməsidir, polnu panoramik damdır və İstər istəməz adam buna oturanda elə özünü dizayn qeyri-adi hiss özüdür də, eləyir. dizayn özüdür də. Bir dənə baxın dostlar, salona. Çiçək kimi. Həqiqətən də bunun tayı bərabəri yoxdur da bu Porsche-nin. İlkin ödənişi 11.000 manat. Cəmi 17 ay qalıbdı. Aylığı çox az qalıbdı. 1400 manatdan Nə oldu Şamur? Gəldi çıxdın ağdın qiymətinə, aylığı. Bəli, kreditlə. hesablayın, internetə baxın. Kredit ödəmə ilə, ilkin ödənişimizlə nağdının qiymətinə Kredit biz kredit şərti. satırıq. Ünvanımız Rising Arablinka. Səhifədə əlaqə nömrələri var. Tələsin, maşın bu dəqiqə gəlib yanımıza. Elə indi də atıram səhifəyə. İzləyin, izləmədə olun. İnşallah yiyəsinə tapar bu da.